bütün hüquqlarda olduğu kimi, əmək hüququ sahəsində də ən əsas müdafiə mexanizmi odur ki, işçi hüququnu müdafiə eləməlidir. Əgər işçi öz hüququnu tələb edirsə, işə götürəndən hüquqlarının qorunmasını tələb edirsə, bu halda artıq digər metodlara, mexanizmlərə ehtiyac olmur. Bu gün mən sizə Azərbaycanda əmək hüquqları ilə bağlı ümumi vəziyyət, işçilərin əsas problemləri və əmək hüquqları müdafiəsi sahəsində görülə biləcək işlər barədə danışmaq istəyirəm. Söhbətimə istərdim kiçik bir hekayə ilə başlayım. Bu hekayə Azərbaycanda orta statistik bir işçinin Əhmədin hekayəsidir. Demək, Əhməd hər gün saat 8-də işinə gedir, axşam saat 8-də işdən çıxır. Bu da həftədə 72 saat deməkdir. Həmçinin Əhməd qeyri-iş günlərində, bayram günlərində də işə getməli və işləməli olur. Günlər belə keçir. Gün ərzində Əhməd bu həmin zavodda, hansı ki anbar işçisi fəhlə vəzifəsində işləyir. Həmin zavodun anbar ərazisində Əhməd ağır yüklər daşıyır, anbar ərazisində yerləşən avtokar avadanlığından istifadə edir, malları rəflərə yığır, hətta bəzən təmizlik işləri görür və müdirin təlimatlarına, tapşırıqlarına, əlavə tapşırıqlarına riayət eləməli olur. Günlər bu cür keçir. Bir gün Əhməd anbar ərazisində iş vaxtı ağır yük daşıyarkən zədələnir və gəlir müdirinə deyir ki, bəs ya bülletin açdırım, ya da ki məzuniyyətə çıxım, gedim evdə rahat istirahət edeyim, sağalım. Müdir isə qarşılığında Əhmədə deyir ki, mən nə vaxt desəm, onda məzuniyyətə çıxacaqsan, mən nə vaxt desəm, onda bülletin açdıracaqsan, hələ ki ehtiyac yoxdur, çünki səni əvəzləyəcək heç bir işçi yoxdur. İndi bu söhbətdən sonra müdirlə Əhməd arasında kiçik bir mübahisə yaranır və bu mübahisə nəticəsində müdiri əsəbləşir və deyir ki, səni mən işdən çıxardıram. Amma mən bir mərhəmətli müdir olaraq sənin əmək kitabçanı ləkə salmaq istəmirəm, sənin maddəni çıxarmaq istəmirəm. Yaxşısı budur, ərizəni yaz çıx. Artıq Əhmədin bir əlacı qalmır, nə qədər yalvarsa da müdir onun sözünü dinləmir və Əhməd sonunda nəticədə ərizə yazıb işdən çıxmalı olur. Əlacsız evinə qayıdır və bununla bağlı heç bir dövlət qurumuna müraciət ünvanlanır. Qəbulən biraz kədərli hekayədir, amma məncə bu hekayə əksəriyyətimizə tanışdır. Çünki bir çoxumuz bu və ya digər hallarda, bu və ya digər formalarda əmək hüququ pozuntuları və istismarı ilə rastlaşmışıq öz iş yerimizdə. Elə gəlin buradan davam edək. Bəs Əhmədin konkret olaraq hansı hüquqlar pozulurdu? Birinci başlayaq ki, Əhməd həftədə 72 saat işləyirdi. Əmək qanunvericiliyinə əsasən həftəlik iş norması 40 saatdır və gündəlik 8 saatdan artıq işçi işləyə bilməz. Bu 40 saatdan əlavə saatlar ki, hansı ki işçi işləyib, bunun üçün işçi 2 mislindən, özünün saatlıq əmək haqqının 2 mislindən az olmayaraq əlavə maaş almalıdır, ödəniş almalıdır. Bu bir əmək hüququ pozuntusu. İkinci əmək hüququ pozuntusu o idi ki, Əhməd bayram günləri və qeyri-iş günləri işə gedirdi. Və bunun üçün əlavə ödəniş almırdı, təbii ki. Amma qanunvericilik yenə deyir ki, əgər bir işçi qeyri-iş günü hesab edilən bayram günlərində işləyirsə, bu zaman yenə öz saatlıq əmək haqqının 2 mislindən az olmayaraq əlavə ödəniş almalıdır. Bundan əlavə, Əhmədin iş şəraiti də təhlükəli idi. O, əlində ağır yüklər daşıyırdı, malları rəflərə yerləşdirirdi, anbar ərazisində olan avtokar avadanlığından istifadə edirdi. Avtokar avadanlığı da elə bir avadanlıqdır ki, onu yalnız sertifikatı olan, təlim keçmiş və səriştəli işçilər istifadə edə bilərlər. Bu artıq iş şəraitində əməyin təhlükəsizlik normalarının, standartlarının pozulmasıdır. Və əmək qanunvericiliyi deyir ki, işə götürən iş şəraitində bütün əməyin təhlükəsizlik normalarını qorumağa borcludur, vəzifəsidir və iş şəraitində baş verən iş qəzalarına görə məsuliyyət daşıyır. Bundan əlavə Əhmədin hansı hüquqları pozulurdu? Əhmədin həmçinin məzuniyyət hüququ da pozulurdu. Müdirinə yaxınlaşdı, müdir dedi ki, mən səni məzuniyyətə buraxmam. Halbuki əmək qanunvericiliyi deyir ki, işə götürən
işçisini əmək məziyyətindən təmin etməlidir. Bu onun borcu, vəzifəsidir. Və sonda nəhayət əksər işçinin qarşılaşdığı problemlə qarşılaşır Əhməd. Biraz hüquqlarını tələb etmək istəyərkən işə götürənə onu məcbur edir ki, ərizə yazıb çıxsın. Və deyir ki, səbəb olaraq deyir ki, bəs mən sənin maddə ilə çıxarmaq istəmirəm. Halbuki işə götürən əmək qanunvericiliyinə əsasən maddə ilə çıxarmaq istəyirsə işçini, bura əsas və sübut verməlidir. Yəni əsassız, sübutsuz heç bir işçini işə götürən işdən azad eləyə bilməz, əmək müqaviləsinə xitam verə bilməz. Ən əsas problemi isə o idi ki, Əhməd öz hüquqlarını bilmirdi. İşçilərin problemlərindən danışmaqla bitməz, saymaqla bitməz. Ölkəmizdə təəssüflər olsun ki, əmək hüququ pozuntularının sayı kifayət qədərdir və geniş spektrdə bütün sənaye sahələrində, bütün müəssisələrdə bu əmək hüququ pozuntularını görə bilirik. Yaxşı, problemlər var. Əmək hüququ pozuntuları var. Bəs əmək hüquqlarını biz necə müdafiə edə bilərik? Bununla bağlı hansı mexanizmlər var, hansı aktyorlar var, yollar nələrdir? Birinci, ən əsas yol odur ki, yəni bütün hüquqlarda olduğu kimi, əmək hüququ sahəsində də ən əsas müdafiə mexanizmi odur ki, işçi hüququnu müdafiə etməlidir. Əgər işçi öz hüququnu tələb edirsə, işə götürəndən hüquqlarının qorunmasını tələb edirsə, bu halda artıq digər metodlara, mexanizmlərə ehtiyac olmur. Amma burada bir problem var. Birinci problem odur ki, cəmiyyətdə hal-hazırda əmək hüquqlarının pozulması, əmək istismarı bir normaya çevrilib, bir standarta çevrilib. Artıq, misal üçün, siz gedib bir şəxsən soruşanda ki, bəs neçə saat işləyirsən, deyir, həftədə 50-60 saat. Və deyirsən ki, əslində sən 40 saatdan artıq işləyə bilməsən, ona çox qəribə gəlir, təəccüblənir, çünki bu artıq onun üçün bir normadır. Və cəmiyyətdə əmək hüquqları sahəsində total bir etinadsızlıq var. Çox maraqlı bir haldır, çünki belə deyək, Azərbaycanda 5 milyon əmək qabiliyyətli insan var, 5 milyon çox. Deməli, faktiki olaraq əmək qanunvericiliyinin 5 milyondan artıq subyekti var. Buna baxmayaraq, media əmək pozuntularına bağlı çox az danışır. Təşkilatlar, QHT-lər, təşəbbüslər bu haqda çox az layihələr edirlər, çox az tədbirlər təşkil edirlər. Və ya əmək hüquqlarının müdafiəsi sahəsində çox az işlər görülür. Yəni, bu total bir etinadsızlıq, laqeydlik, diqqətsizlik var əmək hüquqlarının qorunması sahəsində. Bu da həmçinin işçilərin özü müdafiəsiz və təks eləməsinə səbəb olur. Bugün bizdə belə deyək də, səmimi desək, işçilər özlərini təks eləyirlər, müdafiəsiz istəyirlər. Qorxurlar şikayət eləməyə, düşünürlər ki, əgər şikayət eləsələr, onların müdafiələri olmayacaq, onların səsini dinləmək istəyən olmayacaq və yəni şikayət eləməklə sadəcə öz işlərini itirəcəklər. Bu bizim birinci problemimiz etinadsızlıq və onun da əsas səbəbi maarifin az olması, işçilərin hüquqlarını bilməməsi. Bu sahədə ciddi işlərə ehtiyac var. İkinci məsələ nədir? Əmək müfəttişliyi. Yəni bir işçi əgər əmək qanunvericiliyi ilə bağlı bir sualı varsa və yaxud da əmək pozuntusu ilə qarşılaşıbsa, hüquqları pozulubsa, gedəcək ilk ünvan əmək müfəttişliyidir. Əmək müfəttişliyi Azərbaycanda əmək hüquqlarının qorunmasına dövlət nəzarətini həyata keçirir. Həmçinin əmək hüququnu pozulan şəxsləri, müəssisələri inzibati məsuliyyətə cəlb edə bilər. Bundan əlavə də işə götürənlərə və işçilərə əmək qanunvericiliyinin tətbiqi ilə bağlı praktiki, metodiki dəstək də göstərə bilir. Yəni səlahiyyətləri genişdir. Son vaxtda əmək müfəttişliyi, dövlət əmək müfəttişliyi aktiv fəaliyyət göstərməyə çalışır. Maarifləndirici paylaşımlar edilir. Onlayn görüşlərdə, tədbirlərdə işə götürənlərlə görüşlər təşkil olunur. Lakin əmək müfəttişliyinin əsas o nəzarət edici funksiyası hal-hazırda əlindən alınıb. Necə alınıb? 2015-ci ildə qərar qəbul olundu. Kiçik və orta sahibkarlığa dəstəklə bağlı. Qərarda deyilir ki, yoxlamalar gedilməsin. Amma orada bir istisnalar var. İstisnaların içərisində misal üçün atıram, dövlət, məsələn, FEHN var, yanğından mühafizə xidmətinin əməkdaşları yoxlamalar gedə bilirlər, amma orada əmək müfəttişliyinin adı olmadığı üçün əmək müfəttişliyi yoxlamalar gedə bilmir. Yəni bir səhnəni təsəvvür edin, bir əmək müfəttişliyi ofisdə, iş yerində əyləşib və pəncərədən görür ki, o bir binada bir işçi yuxarıdan aşağı ayağı asılmış şəkildə işləyir. Bu halda belə əmək müfəttişi müdaxilə edə bilməz.
Yəni elə bir səlahiyyəti yoxdur, hüququ yoxdur. Hətta müdaxilə eləsə belə, həmin işə götürən əmək müfəttişliyi buna görə məhkəmə verə bilər. Hal-hazırda belə bir vəziyyət var. Bəs əmək müfəttişliyi necə müdaxilə edə bilər? Yalnız və yalnız şikayət əsasında. Yəni işçi getməlidir, ərizəsini yazmalıdır rəsmi qaydada, öz adı, soyadı ilə. Yalnız bundan sonra əmək müfəttişliyi araşdırma apara bilər. Bayaq da dediyimiz kimi işə götürənlər hüquqları pozduqları halda işçilər amma əmək müfəttişliyinə şikayət eləməyə çox meylli olmurlar, çünki qorxurlar. Burada bir institutlara inamsızlıq, etibarsızlıq var. Bu da digər bir problemdir. Yəni əmək müfəttişliyi əslində iş görə bilər. Birinci problem odur ki, onun nəzarət edici aktiv dinamik mexanizmi əlindən alınıb. Bu bir. İkinci də ki, işçilərin institutlara olan inamı, etibarı azdır. Burada artıq əmək müfəttişliyi kifayət qədər işçiləri müdafiə eləyə, qoruya bilmir. Üçüncü yol nədir? İşçi bu halda əgər hüquqları pozulubsa, gedə bilər həmkarlı ittifaqına. Həmkarlı ittifaqı Azərbaycanda işçilərin müstəqil birliyidir, səlahiyyətləri genişdir. İşçiləri məhkəmədə təmsil edə bilər, nümayəndə kimi çıxış edə bilər, onlara hüquqi yardım göstərə bilər və digər yardımları, köməkləri işçilərə göstərə bilər. Hətta işə götürəndən əmək şəraitinin yaxşılaşdırılması ilə bağlı tələblər də irəli sürə bilər. Bilirsinizmi, Azərbaycanda neçə həmkarlı ittifaqı təşkilatı var? 16.000. Rəsmi 16.000 həmkarlı ittifaqı təşkilatı var. Həmkarlı ittifaqın fəaliyyətinə bağlı bir problem odur ki, mən bir araşdırmamda bundan istifadə eləmişdim. Azərbaycanda həmkarlı ittifaqlarının fəaliyyətinin effektivliyi ilə bağlı araşdırma aparmışdım. Və bu araşdırmada mən bir sosial sorğunun məlumatlarını istifadə elədim. Bu sosial sorğuda vətəndaşlardan həmkarlar ittifaqları ilə bağlı məlumatlar soruşulur. Yəni, misal üçün, iş yerində həmkarlı ittifaqını tanıyırsınızmı? İndiyə kimi sizə bir köməkləri dəyibmi? Nə iş gördükləri haqqında məlumatınız varmı? Cavab verənlərin böyük əksəriyyəti həmkarlı ittifaqlarını tanımır. Onlardan heç bir hüquqi yardım və digər formada yardım almayıb və müraciət də etməyib. Burada artıq həmkarlı ittifaqının ilk problemi üzə çıxır. İlk problem odur ki, bizdəki həmkarlı ittifaqları işçilərlə kommunikasiyada düzgün strategiya qura bilmirlər. İşçilər onları tanımır və onlara müraciət eləmirlər. Digər bir məsələ maliyyə məsələlərindədir, maliyyə mənbələrində. Dünya təcrübəsində adətən həmkarlı ittifaqları təkcə üzvlük haqlarından maliyyələşmirlər. Onlar investisiyalar eləyirlər, stock exchange-lərə qatılırlar və digər formalarda maliyyələrini genişləndirməyə çalışırlar. Bizdə isə həmkarlı ittifaqları əsasən üzvlük haqlarından asılıdırlar. Bu da onların resurslarını, maddi resurslarını çox qıtlaşdırır. Bəli, həmkarlı ittifaqlarda əslində qanunvericilikdə səlahiyyətləri var, vəzifələri var, amma bu halda yenə də həmkarlı ittifaqları işçilərin hüquqlarını müdafiə etməkdə effektiv fəaliyyət göstərə bilmir. Yenə işçilər hüquqlarını qoruya bilmədilər. Dördüncü məsələ, məhkəmə. Əgər işçilər əmək müfəttişinə müraciət edirlər, həmkarlı ittifaqına müraciət edirlər və istədiklərini ala bilmədilərsə, bu halda mediasiyanın keçmə şərtində məhkəməyə müraciət edə bilərlər. Və məhkəmələr son dövrlərdə həqiqətən ədalətli qərarlar qəbul edirlər əmək mübahisələrində. Bəs bu halda problem nədir? Bu halda yenə birinci problem odur ki, vətəndaşlar bu instituta güvənləri azdır. Onlar düşünürlər ki, şikayət edəcəklər, baxan olmayacaq, çünki onların adamı yoxdur, onların işə götürəni güclüdür və s. Digər bir problem odur ki, məhkəmə prosesi aylarla çəkə bilir, uzun çəkə bilir və işçilər bu prosesdə enerji və maddi resurs itirirlər. Buna görə çox vaxt məhkəməyə getmək istəmirlər. Yenə məhkəmə mexanizmi var, institutu var, amma işçilərin hüquqlarının müdafiəsində kifayət qədər effektiv olmur. Demək, biz bura qədər saydıq. Birinci nə idi? Birinci proses o idi ki, işçi getməlidir, öz hüququnu tələb eləməlidir, amma bunun üçün birinci hüquqlarını bilməlidir. Bizdə isə problem odur ki, işçilərin əksəriyyəti hüquqlarını bilmir. İkinci məsələ əmək müfəttişliyi. Əmək müfəttişliyinin səlahiyyətləri, vəzifələri var, işçilərin hüquqlarını qoruya bilərlər, amma bu halda da əmək müfəttişliyinin ən böyük səlahiyyəti əlindən alınıb. Bu bir. İkinci, işçilər əmək müfəttişliyinə etibar eləyir, güvənmirlər. Üçüncü yol həmkarlar ittifaqı.
Yenə deyirik, həmkarlıq ittifaqının səlahiyyətləri, vəzifələri qanunvericilikdə var, qoruya bilərlər. 16.000 həmkarlıq ittifaqı var, amma praktikada həmkarlıq ittifaqları effektiv fəaliyyət göstərmirlər və işçilər yenə onlara güvənmir, etibar eləmir. Dördüncü yol, məhkəmə yolu. Bu da bizim qanunvericilikdə var, kifayət qədər genişdir. Məhkəmə yolundan biz əmək mübahisələrini həll edə bilərik. Amma yenə oxşar problemimiz var burada. Bizim vətəndaşlar məhkəmə institutuna da güvənmirlər, onların etibarları azdır. Bəs həll yolu nədir? Mən düşünürəm ki, burada artıq 5-ci bir aktyor, 5-ci bir mexanizm işə girir. Bu mexanizm nədir? Vətəndaş cəmiyyəti və fərdi təşəbbüslər. Məsələn, biz Əmək Hüquqları Müdafiəsi İnstitutunu yaratmışıq. Qısa olaraq İLRI adlandırırıq. Bunu ingiliscədən abreviaturadır. Əmək Hüquqları Müdafiəsi İnstitutu nələr görür? Birinci sadaladığım problem vardı, maarifləndirmə problemi. Buna fokuslanır. Azərbaycan qanunvericiliyini, əmək hüquqlarını sadə yolla vətəndaşlara, işçilərə izah eləməyə çalışır. Qrafiklərlə, sadə cümlələrlə izah edirik ki, qanunvericimiz kifayət qədər çətindir, işçilər onu rahatlıqla başa düşə bilsinlər. Bu maarifləndirmə həm onlayn, həm də ki, offlayn şəkildə həyata keçirilir. İkinci yol nədir? Dedik ki, işçilər hüquqi yardım ala bilmirlər və yaxud da hüquqi yardım ala biləcəkləri yerlərə etibar eləmirlər. Biz də bundan istifadə edirik, bu boşluğu doldurmaq üçün vətəndaşlara pulsuz hüquqi yardım təklif edirik. Artıq vətəndaşlar görür ki, bu şəxs könüllü fəaliyyət göstərir. Dövlət qurumu deyil, heç bir marağı yoxdur, maddi və digər növ marağı yoxdur. Həmin şəxsə, həmin təşkilata etibar eləməyə başlayırlar və gəlirlər dərdlərini danışırlar. Üçüncü yol nədir? Üçüncü yol biz həmçinin əmək bazarının monitorinqində həyata keçiririk müstəqil olaraq ki, Azərbaycanda hansı sahədə daha çox əmək hüquqi pozuntuları var, nə işlər görə bilərik, əmək qanunvericiliyini necə təkmilləşdirə bilərik, bununla bağlı təkliflər hazırlayırıq. Biz təbii olaraq başa düşürük, anlayırıq ki, Azərbaycanda əmək hüquqi pozuntuları genişdir. Bunu 1 ilə, 2 ilə düzəltmək mümkün deyil. Və həmçinin qəbul edirik ki, bizim kimi vətəndaş cəmiyyəti, təşəbbüsləri, qeyri-hökumət təşkilatları dövlətin qurumlarının vəzifələrini əvəzləyə bilməz. Biz onların işlərini əvəzləyə bilmərik. Buna nə maddi, nə insan, nə də ki, inzibati resurslarımız bəsdir. Biz sadəcə dövlətin müəyyən vəzifələrini dəstək verə bilərik və bu dəstək fəaliyyətini həyata keçiririk. Bununla bağlı düşünürük ki, əmək hüquqlarının Azərbaycanda qorunması və bu məsələnin ictimailəşməsi, aktuallaşması üçün bazar iqtisadiyyatı mexanizmlərindən istifadə edə bilərik. Bu bizim bir məsələyə gətirdiyimiz yenilikdir əslində. Çünki bundan əvvəlki işlərdə hər zaman təşəbbüslər məhz dövlətin müdaxiləsinə əsaslanırdılar. Biz isə düşünürük ki, dövlətin müdaxiləsi olmadan belə biz bəzi məsələləri həll edə bilirik. Necə? Bazar iqtisadiyyatında bir müəssisənin, bir şirkətin əsas məqsədi nədir? Mənfəət qazanmaq, mənfəətini maksimallaşdırmaq. İndi təsəvvür edin ki, onun müəssisəsində bir işçi problemi var, işçi şikayət edib və biz onu ictimailəşdiririk. İstehlakçıları həmin müəssisəyə qarşı boykot eləməyə və yaxud da həmin müəssisəyə qarşı reaksiya göstərməyə sövq edirik. Bu halda müəssisə nə düşünür? Düşünür ki, məsəl üçün 500 manat işçiyə məziyyət haqqı verməli idi, amma bu 500 manata görə 5000 manat brend dəyərini itirəcək. Bunun qarşılığında artıq müəssisə şirkət həmin işçinin hüquqlarını bərpa eləməyə məcbur olur. Yəni biz bazar iqtisadi mexanizmlərini istifadə edib müəssisələri əmək hüquqlarını qorumağa təşviq eləyə bilirik və düşünürük ki, bu kifayət qədər uğurlanır. Burada artıq bizim 5-ci mexanizmimiz var, ictimailəşdirmə mexanizmi. Mediada işıqlandırmaq, öz səhifələrimizdə, sosial şəbəkələrdə işıqlandırmaq, bu sahədə ümumi bir ictimaiyyətin diqqətini əmək hüquqları mövzusuna çəkmək. Bu da bizim 5-ci mexanizmimizdir. Düşünürük ki, bu 5-ci mexanizm, yəni vətəndaş cəmiyyətinin, təşkilatların birgə fəaliyyəti, maarifləndirmə, ictimailəşdirmə fəaliyyəti digər mexanizmlərdə olan boşluqları müəyyən qədər doldura bilər. Lakin təbii ki, tamamilə biz boşluğu doldura bilmərik. Və ona görə düşünürük ki, əmək müfəttişliyi, dövlət orqanları, həmkarlıq ittifaqları, qeyri-hökumət təşkilatları əmək hüququ sahəsində birgə fəaliyyət göstərməlidirlər.
birgə əməkdaşlıq eləməlidirlər, öz qüvvələrini, öz resurslarını birləşdirib Azərbaycanda əmək hüququ pozuntularının sayını azaltmağa və istismarı bitirməyə çalışmalıdırlar. Çünki hal-hazırda vəziyyət həddindən artıq pisdir, həddindən artıq gəlizdir. Biz elə bu münasibətlə fevral ayını Əmək Hüquqları ayı elan elədik ki, bu ay ərzində intensiv kampaniya aparaq, tədbirlər təşkil edək ki, ictimaiyyətin diqqətini əmək hüquqlarına, əmək hüquqlarının müdafiəsinə çəkək. Və növbəti bir neçə həftədə biz ictimai bir müzakirə təşkil etməyi düşünürük. Bu müzakirə əmək vəhdişini dəvət edəcəyik, həmkar ittifaqlarını dəvət edəcəyik və bu sahədə ekspertləri dəvət edəcəyik ki, birləşə bir müzakirə ilə ictimaiyyəti dinləyək və əmək hüquqları mövzusunu cəmiyyətdə aktuallaşdırmağa çalışaq. Ümumiləşdirsək, ölkəmizdə əmək hüququ sahəsində, əmək hüququ müdafiəsi sahəsində problemlər həddindən artıq çoxdur. Bu sahədə əmək hüquqlarını müdafiə etmək üçün müəyyən mexanizmlər var, lakin bu mexanizmlər effektiv işləmir. Bunun başlı səbəblərindən biri odur ki, işçilər hüquqlarını bilmirlər, bu sahədə maarifləndirmə ehtiyacı var. Digər səbəblər isə qanunvericiliyin təkmilləşdirilməsinə bağlıdır. Üçüncü məsələ isə əmək hüquqlarının müdafiəsi üçün vətəndaş cəmiyyətinin, təşkilatların, ictimaiyyətin birgə əməkdaşlığı, birgə fəaliyyəti mütləqdir, vacibdir. Və sonda arzum odur ki, yaxın illərdə hər bir işçi öz iş yerində, öz müdiri ilə, işə götürülən münasibətdə fəxrlə, rahatlıqla mən işçiyəm, mənim hüquqlarım var deyə bilsin və öz hüquqlarını müdafiə edə bilsin. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.